Hər vaxtınız xeyir. Növbəti bir dəqiqə videosunda mən istəyirəm ki, digərlərinin fikrinə hörmətlə yanaşıb bu fikirlərdən faydalanmaq haqqında danışım. Yəqin ki, siz nə vaxtsa biznes ədəbiyyatlarda HIPPO abbreviaturası ilə rastlaşmısınız. İngilis dilində bu abbreviaturanın açılışı Hired Paid Person's Opinion, yəni Azərbaycan dilinə tərcümə etsək, daha çox maaş alanın fikri kimi ifadə olunur. Ola bilsin ki, sizin iş yerinizdə, ola bilsin ki, ailədə, dostlarınızın arasında elə şəxslər var ki, onların fikri daima dominantlıq edir. Ola bilsin ki, elə həmən şəxs məhz sizsiniz. Bunun da müxtəlif fəsadları var ki, mən onlardan ən vacibini sizlərlə paylaşmaq istəyirəm. Siz nə qədər ki, öz fikrinizin daha üstün olduğunu və daha düzgün olduğunu fikirləşirsiniz, bu zaman sizin ətrafınızda olan insanlar öz yaradıcı fikirlərini, hətta mən deyərdim ki, bəzən sizin fikirlərdən də faydalı olan fikirlərini paylaşmaqda o qədər də maraqlı olmurlar. Zaman-zaman hətta onlar ümumiyyətcə danışmaq istəmirlər və edilən bütün qərarlar sizin HIPPO təfəkkürünüzlə ortaya çıxır. Ona görə də çalışın, ətrafınızda nə qədər insan varsa, maksimum onları dinləyin və əmin olun ki, çoxlu fikirlər ortaya daha düzgün fikrin çıxmasına gətirib çıxarır.